Salam, hər vaxtınız xeyir olsun. Sabunçu rayon Məştağa qəsəbəsində Məştağa notarisuna 400 metr məsafədə yeni bir bağ evi satışa çıxıb. Zəhmət olmasa videoya sonadək baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev 27 sot torpaq sahəsində inşa olunub. 3 mərtəbəli yaşayış evidir. Ümumi yaşayış sahəsi 750 kvadratdır. Evdə bir tək yuxarı mərtəbəli yaşayış üçün nəzərdə tutulubdur. Qalan 2 mərtəbə podval və istirahat yeri kimi istifadə olunubdur. Evdə 3 ildir yaşayış olmadığı üçün müəyyən kosmetik təmirə ehtiyacı var. Həyətdə bir çox meyvə ağacları var. Qeyd etdiyim kimi, ümumi yaşayış sahəsi 750 kvadratdır. Qiyməti 247 min manat. Real alıcıya indirim mümkündür. Sənəti kupçadır. Mərkəzi yola 400 metr məsafədə yerləşir. 27 sot torpaq sahəsindədir. 2 girişi var. Bura örtülü havuzudur. Havuzun en uzunu 10-25'ədir. Dərinliyi 2.80'dir. Burası saunası ve sanitar qovşağıdır. Qeyd etdiyim kimi 3 ildir yaşayış olmadığı için müəyyən kosmetik təmirə ihtiyacı var. Hal-hazırda pula ihtiyacı olduğu için qiymət endirilibdir. Gördüyünüz kimi həyətdə bar verən meyvə ağaçları çoxdur. Qiymət 247 min manat. Real alıcıya indirim mümkündür. Sənədi kupçadır. 3 mərtəbə ümumi yaşayış sahəsi 750 kvadratdır. Bura qarajıdır. İçəri hissədən onu da göstərəcəm. Daxil olar evə. Bura evin giriş hissəsi. Evin dörd bir tərəfi ağaçlıqdır. Bura giriş hissə dəhliz. Sağ tərəfdən mətbəx yerləşir. Mətbəxdən balkona çıxış var. Pol parketdir. Dəhlizdən otaqlara paylanılır. Solda bir otaq. İkinci otaq.
Bu da hamam ve sanitar qovşağı. Üçüncü otaq. Ve burada qonaq otağı. Qiyməti təkrarən qeyd edeyim. 247 min manat. Sənədi kupsadı. Evin ümumi yaşayış sahəsi 750 kvadratdır. ...27 sot torpaq sahəsində inşa olunub. Bura padval hissəsi. Və burada bir neçə yerdən giriş var. Bura garajı. Və buradan da alt mərtəbəyə qapı var. Burada evin birinci mərtəbəsi. İstirahət otağı üçün nəzərdə tutulub. Sauna üçün. Mən elan təkrarən yeniləyim. Sabunçu rayon Məştağı qəsəbəsində Məştağı notarisinə yaxın məsafədə 27 sot torpaq sahəsində 3 mərtəbə həyət evi satılır. Sənədi kupçadı. Həyətdə bağlı baseyni də var. Həyətdə bir neçə illik meyvə ağaçları da var. Ətraf tam yaşayışdır. Qiyməti 247 min manat. Real alıcıya indirim mümkün. Bu və ya digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Qiymət 247 min manat. Real alıcıya indirim mümkündür.